Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zabux kəndində görülmüş işlərlə tanış olublar və burada kənd sakinləri ilə görüşüblər. Zəfərlərimiz bu, bayrağımız biz olsun. Allah, nənə, sağ ol. İnşallah. Hoş geldin. Sağ ol. Sen de hoş geldin. Allah sen inşallah sağ olasın. Sağ ol. Sağ olacak. Sağ ol. Mənim olduğum otağım diyorum. Mən ölen oğlunun yoldaşı teşkil edersin. Mehriban hanım ne lazımsa onu hallediyor. Kurban olmuşsun. Allah sizi korusun. Oğlu rahmete gidiyor. İstiyor ki onun oğlu, uşağı, ailesi buna yakın olsun. Gelsinler buraya. Ha, gelsinler buraya. Gelsinler elbette. Kırgalandı. Onlar elbette gelecekler. Siz zabuklar gelecek. Eviniz necə rahatdır? Rahatdır. Her şey yaxşı. Yaxşıdır. Allah sizə versin. Nənənin yaxın qohumları da gələcək. Yəqin ki, bir müddətdən sonra. Xahiş odur ki, onların da yeri ona yaxın olsun. Onu təşkil eləyək. Bütün zabuklar qayıdacaq. Yəni, mən şübhə eləmirəm. Biz qrup yaradan xalq. Ermənin 30 il dağıtdığını biz 2 ilə artıq qururuq, qurmuşuq, insanlar qayıdıblar. Biz öz torpağımızdayıq. Burada əzəli Azərbaycan torpağı olur. İndi işğal dövründə hansı eybəcər ad verirsən ver, onun əhəmiyyəti yoxdur. O ad da onların başına dəydi. Yəni onlarla da geçirəcək. Biz olan kimi qovdunuz. Sağ olun. Sağ olun. Salamat qalın. Xoşbaxt yaşayın. Sağ olun.